Deməli, gəlirik bu sualda. Bu sual sürət zaman qrafikidir. Bax, bu qrafik sürət zaman qrafikidir. Sürət zaman qrafikində biz yolu, yer dəyişməni necə tapırdıq? Fiqurun sahəsi ilə tapırdıq. İndi bizə deyir ki, yolun tamamını 3T müddətə gedib. Baxın, 3T müddətində. İndi ümumilikdə yolun tamamı nə qədərdir? Nə ilə tapırdıq? Təbii ki, yolu fiqurun sahəsi ilə. Baxın, elə fiqura baxanda bir dama var. Burada riyaziyyat daması kimi 2 dama var. Bu yarımçıqları da birləşdirəndə olur 3 dama. Ümumilikdə əlimizdə 3 dama var. Bu 3 damanı 3T müddətinə gəlibdir. Gördünüz? 3T müddətinə gəlibdir. Və bizə deyir ki, yolun yarısını nə qədər müddətə gələr? Əgər yolun tamamı 3 damadırsa, tən yarısı neçə dama olacaq? 1,5 dama. Baxın, 1 dama, bu da 0,5 dama. Toplayanda nə oldu? 1,5 dama oldu. 1,5-i neçə T müddətinə gəldi? 1T müddətinə.